Bu pazarın da zaxın kimi nə qədər heyvanım. Sən gəl xal oğlan. Bu da görsən. Bunun biri neçə kilocalar belə? Halatdır da. Halat. 1200. Ha, böyük bir şeydi ha. Ha, ala bir şeydi. Çok böyük. Bizlər də qırmızılar 50 manat. Bu da erkəkdir da ya. Bu da erkəkdir. Qırmızılar hamısı. Hamısı erkəkdir. Bir dənə o deyil. Salam hörmətli izləyicilər. Bu gün Maçda və Qoyun Bazarına sizləri salamlayırıq. Sizlər üçün çəkişlərləmişik. Əlimizdən gəldiyi qədər qiymətləri soruşmuşuq. İnşallah videonun sona qədər izləyərsiniz. Maksimum dərəcədə bəyənək ki, daha çox insana keçsin. Bildiyiniz kimi toyuqlar üçün, quşlar üçün vitaminlərin, dərmanların satışı olur. İstəyənlər əlaqə saxlasınlar, Azərbaycan bütün rayonlarına göndərə bilirik. Tutuquşların da satışı olur, istəyənlər əlaqə saxlasınlar, qəfəs qarışıqlı satışı olur. Onu da həmçinin Azərbaycan bütün rayonlarına göndərə bilirik. Çəkil sizlər üçün qiymətlər soracaq, videonu mütləq sona qədər izləyin. Neçədir qiymətlər? O nə oldu? Hə? Necə elə? Bu telefondur da. Necəsən bəs? Çəkili paylaşırıq da, bura gələn çox olsun. Sən satış eləməksin, telefon nömrələri də qoya bilərsən. Onu müdürün yanına getirəcəm. Müdür hansıdır? Çəkkalı olan. Pul olan? Hə, yox, hə, pul olan. Müdür sən qiymətləri deyim, mən müdürün nədirəm? Qiymətləri o bilir, əsas. Mən çubuqçuyam. Çubuqçusan? Bəli, bəli. Mən çubuqçuyam. Elə əsas sansan da? Yox, əsas olur. Sən bax, pul əlində bax. Bu hardan gəlibdir bunlar? Bu Qabistandan. Qabistandan. Qabistan, Qabistan. Qabistan? Bəli, bəli. Ora haradır qardaş? O fermamız orada. Daha ora Qabistan gedir. Qabistandan belə. Ha, Qabistandan bu o yanında Qabistan da var da. Hə. Sən ala göstərmə qiymətlər də o tədə qadır. Nə dərsiz? Təhrir şey. Məsələn, bu göstərdən o kök olan neçə idi? Bu? Hə. 260 manat. 260, o nə qədər əti olardı? Var da, nə mi o, bir qoç yoxsa bir... Nə qədər deyim, 10-17 kilo var. Yaxşı, pazar olsun, qədər. Sağ ol. Dişi qoyun 370 manat. 400 manata deyilsin. Sağ olasın. Vəziyyət nətərdir? Yapsın. Böyle paslayan ne olursa kıymet nömrə de diyebilirsin. 051 434 434 67 oldu. 67 oldu. Pazar olsun kardeş. Sağ ol. Hamısı erkəkdir ha? Neçədir kıymet bunlarda? 350 320 ya, baxır gücüyə də. Bu böyük olan bu da. Bu neçiyədir? 350. Bunların nə qədər əti olur belə? 26-27 kilo da. Belə istəyirsənsə telefon nömrəsi də qoya bilərik. 050 322 84-56. Bazar olsun hadi. Necəsən? Sağ ol. Qiymətdə? Bu neçə? 250. 250 manat. Bir arıq taxı bunun özəlliyi nədir? Cinsi. Cinsi? Nə cinsi? Qumraq. Qumraq. Erkəkdir. Bu neçə aylıqdır belə? Bu 6. 6 aylıqdır. Bu birisilər neçə aylıqdır? Bunlar 8. 800 aylıq. Bunlar da qala cinsi, ha? 380, 400. Bazar olsun kişi. Nömrə istəyirsiniz də 050 505 88 nə olur? Bazar olsun. Yanı balalı neçədir? 350. 350. 12-ci qarnıdır? 3-cü qarnı. 3-cü qarnıdır. Bu birisiləri təxmini? 180, 170, 200. 180. Hamısı qoyundular, ha? Qoyundur, boğaz qoyundur. Boğaz qoyundur. Belə istəsəz telefon nömrəsi qoya bilərsiniz də, olursa paslayan. Deyirsənsə de. 055 055 866 866 55
55-82. Pazar olsun hadi. Diri çerçi 8 manatdan. Diri çerçisi de 31-32. 14-15 yerler de ha. Yarı bayardır. Pazar olsun. Böyle paslayan da olursa nömre de koyabilirsen. Ha, pazar olsun. Diri çerçi 8 manatdan. Diri çerçi 7 manatdan. Böyle heyvanlardı da bunlar ha. 50 kilo. 25-24 vardı. Böyle pastayan da olursa istesen nömre de koyabilirim. Pazar olsun. Ne cinsidir bunlar böyle? Ne cinsidirler? O. He? Ne de? Ne yerdirin sen? Yok ya, ne cinsidirler? Cins olarak neredeler? Arap değil. Arap da. Ha, bunlar saniyede bu yerdi. Bunlar saniye, o da yerdi. Bunlar ne aylıktı böyle? Yani balalık koyun. 6 aylık. 6 aylık. 2 karın doğur. 2 karın doğur tabi. Ne kadar süt verirler bunlar? Yazdı. Saniye 1 litre verir, bu da 3 litre yarım. Saniye 1 litre, bu da 3 litre. Ha, pazar olsun. Nömrə demək istəyirsənsə deyebilirsin nömrə. Telefon nömrəsi da. 050 742 742 2369 2369. Ha, pazar olsun. Neçə yarı qiymətdir bunlarda? İkisi də yerçəkdir. Neçə? 900 manata. İkisi də yerçəkdir. Bunlar neçə aylıqdır belə ki? Hı? Cisco. Cisco onlara neçə aylıqdılar belə bilmirsən? Ha. Pazar olsun kişi. 370. Ha, 370 yenə. Burada qaçdı. Bunun biri neçə kilocalar belə? 56 kilo 54. 56 alırız. 25-26 onda rahat var da. Çoxdur. Bordaqdır da bunun hamısı. Böyle pastayan bu işine məşğul olsan nömrə deyə bilərsən. 070 644 648 78. Pazar ünvan aradı qardaş. Görədi. Pazar olsun. Sağ ol. 250-280 manat deydi. Sahibi yoxdur burada. Bunların neçənci qarınları azaldı bilmədi. 3-4. 3-4. 2-3-4. Köçəyib onlar deyəm ki. Yoxdur da sahibi. 2 yaşa təzədir. Var 180 daha 150 ya. 150. O neçə yada ortada sorur? Bəlkə 280 manat. 280 manat. Pastayanla olur. Dayı pastayanla burada bazardadır. Üstü bağlanan yerdədir. Pazar olsun da. Sağ ol. Abi. Sağ ol. Hava bir aşağılar ki karanlık derdi. Saat 8'in yarısıdır. İrçek 1200'e. Ha, büyük bir şey daha. Ha, ala bir şeydi. Çok büyük daha. Özler de kırmızılar 250 manat. Bu da irçekti daha ya. Bu da irçekti. Kırmızılar hamısı. Hamısı irçek. Bir tane o diyor. Bir babu tikidi bir de balaca bu. Alanı 3 tane 4 tane. Maşallah, ağladılar ama. Ölçekli. Böyle daha telefon nömrem varsa diyebilirsin. Eğer satış eliysense böyle. Yoktu da. Yoktu telefon. Allah çok mühendim olsun. Yanı balalı neyse. 390 manat. Erkek huzurunda. Bu neçinci karnıdır? 4-5 olar. 4-5 olar ha. Bala cinsi değil, bu ya necə? O təmiz de oldu. Təmiz değil, karşılıklı. Bu içerdekler de sizinle. Kuzular neçiyadır? Kuzular, dişiler 250 manat. Kara kuzu erkeğidir.
Qara quzu yetişir. Bu keçi nə cinsidir? Bu sani. Sani. O neçə yaydı? 180 man. Bazar olsun. İstəyirsən sə telefon nömrəsi də qoya bilərik. 51 590 00 00 03 03. Bazar olsun. Ünvan haradı belə? Kürdəxanı. Neçə yaydı qiymətlər bunlarda da? Hə? Bir dənəsi də. Ukrayna sortu. 350 manat. 250 manat. Bunlar da səndə. Qiymətlər neçədir? Baba, qalı. Qalıdır. 400 manat. O arxadakılar? Onlar 400. O birisilər var ya, böyüklər var ya. Ay sol. Dişidirlər, boğazdırlar. 600 manat. Bazar olsun kardeş. Sağ ol. Bu pazarında ise akın 20 daha da yapalım maşallah. Kıymetler ne çeyre? Deməli, erkek dişi quzular bahçesində, aptavoy istəyən o bir hər qiymətə var da mübariz. Deməli, var orada. 140 manata bir dənə balaca var. 200 manat. Baba 200 manata bulardır. 200 manata baba budur, 200 manata. 250 manata budur, 270 manata budur. Baba bu toğlu erkəkdir. 200 manatdı odur. Cins danadır baba, çəkə bilərsən baba, Rusiya cins danası baba məndə. Ha, o neçədir elə? Onu demişəm də 1150 manata demişəm də aşağı yuxarı dolar. 4 aylıqdır, baxa bilərsən necədir. Rusiyetdə da. Nömrə deyirsən? Nömrə 055 287 74 64. Yəni olur da cürbəcür heyvanlar olur indi. Başqa cür heyvanlar da olur. Xırda da olur, münasib də olur. Dananı çəkir orada, qəşəng dananı. Rusiyet danasıdır. Çəkdi, heyvan söhbəti yoxdur da. Bazar olsun hadi. Sağ ol, sağ ol. Bunlar var, sizə əlaqə saxlasın. Ha, yox, sağ ol. Sağ ol. Qiymətlər neçədir? Salam deyir. Salam olur. Anabala qoyunlar 520 manat. 520 manat. Cavan qoyunlar 2-ci qarında. 2-ci qarında? Qalalar ikisi de dişidir. Keçilər? Keçi bu çıxır 200 manat. 200 manat. Burada yerlilər? Yerlilər de bak eləsin. 120 manat. 120 manat bu kırmızı olan. Boğaz var orada bak elə. Yelini görürsən. Kırmızı neyse ha? Normal değil abi onun döşeyi. Boğaz ayıp için sen yelin var. O ne kadar süt verir elə? 2 litre yarım. Döşü geçer daha. Var 2 litre yarım. Yelin var. Bana göre 2 litreden çok değil. 2 tane abi kola kutası da. Kimse değil. 3 Bunlar da səndə. Bunlar neçədir? 220 manat. 220 manat. Haradasa 22, 23, 24 küvətləri var. Ha, nömrə deyirsən? Bəli, 055 55 247 247 47 32 47 32. Ünvanda Mehtabat. Mehtabat. Bazar olsun orada. Çox sağ ol. Sağ ol. Sağ ol. Halatdır da? Halat. Böyük bir şey daha. Qiymət neçədir? Daha deyə bilirsiniz belə. 500 manat. Qiymət neçə illikdir bu belə? 1 il 10 aylı 2 yaş tamam oldu. 2 yaş tamam oldu. Belə istəsəz telefon nömrəsi qoya bilər. İş adamı. Yox. Daha iş adamıdır. Biz də. Yəni qoya bilər. Hə, yox bildim. Çox vaxt işlə olur. Bazar olsun. Salam qardaş, necəsən? Çox sağ ol. Qiymətlər neçədir? Qiymətlər hər qiymətə var. Hə. Keçilərim 130 manatdır. Keçilər 130 manatdır. Çəpişim o çəpiş də 130 manatdır, erkəkdir. Onun neçə kiloyatı olar da çəpişlər? Onun heç olmaya bir 7 kiloyatı var. 7 kilo? Hə. Amma bu quzular? Bu quzular 240 manat. 240 manat. 230 manat. O qırmızı qalalar var ha. Aha, o gözə baxan var, ha, o 240 manatdır, 230 manatdır, 210 manat, 200 manatdır deyə oradakı, onun bölündəki də 200 manatdır.
Neçə aylıqdır bunlar təxmini belə? 6 aylıq. 6 aylıq. Nömrə deyirsən? 050-414-8571. Bazar olsun, Azər. Sağ ol. Sağ Neçə aylıq qiymətdə? 250-li hansıdır? Kırmızı 250. O böyle, onlar nerede? Sen boy tabi. Nerede? Ne dedi? O iki tanesi ne dedi? 800. 800. Kısır. Düşük oyunlar, kısırlar onlar. Şu adamsın. Bugünlük de bu kadar. Video bakarak beğenerek dəstək ola bilirsiniz. Sağ olun.